Örükərimlinin Facebook səhifəsinə nə vaxt baxırsan belə imperativ tonla status yazır. Oxu və paylaş. Yazmır, heç zəhmət olmasa, yazmır, lütfən paylaşın. Sual verilir, damatın sənin dədivə borcu var, sənin axmaq-axmaq fikirlərimi paylaşsın. Niyə elə fikirləşirsən? Bunlar demokratiyadan danışırlar, elə. Mən həmişə paylaşımlar haqqında, paylaşımlar eləyəndə yazıram ki, dostlar, lütfən paylaşın. Dostlar, paylaşaq zəhmət olmasa. Bu isə yazır ki, belə mosta gedib, belə erkək hündüşka kimi şişirdi gözür, oxu və paylaş. Yağın qiymətindən yazanda da öz şəklini qoyur. Yağdan da yazanda, qiymətdən də yazanda, poxtan da yazanda hamısında öz şəklini qoyur bu adam paylaşır. Yəni, tekrusun kimi özünü reklam edir. Bir dənə cirin adamın səhifəsinə baxın.